İyunun 11-dən 14-ünə dək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin əsəcəyi, 15-18 yarımadanın bəzi yerlərində ara bir saniyədə 20 metrədə güclənəcəyi gözlənilir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti xəbərdarlığı yayıb. Belə ki, iyunun 14-ünə dək Azərbaycanın əsasən şimal və qərb rayonlarında qeyri-sabit hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə şimşək çağacağı, fasilələrlə yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcəyi, ayrı-ayrı yerlərdə ara bir saniyədə 18-23 metrədə güclənəcək. Çaylarda suluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.